Кировский район. Горит, наверное, опять нефтебаза. Сейчас было так громко. Попросыпались все. Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətinin işğal altında olan Makevka şəhərində işğalçıların yanacaq sürtkü materiallarını saxladığı neft bazasına HIMARS raketləri ilə zərbə indirib. Nəticədə ambarda partlayış və yanğın baş verib. Həmçinin Ukrayna ordusu Xerson vilayətinin işğal altında olan Novaya Kakhovka şəhərində və Çernobayevka qəsəbəsində işğalçıların silah-sursat ambarını raket zərbəsi ilə məhv edib. Kirovski rayon, горит, наверное, опять нефтебаза. Сейчас было так громко, попросыпались все. Это Макеевка, если что. Что за гудело?